Salam hörmətli izləyicilərimiz. Saray qəsəbəsində 10 sot torpağın içində bax bir dənə belə bir variant tapmışam. Gəlin. Bir təqdim edəcəm. Çox gözəl bir həyət izləyicilərim. Bax hər bir ağacdan, nə bilim, xeyfasından tutmuş əncirmə kimi hər bir şey var. Sarayın tam mərkəzindədir. Burada torpaq çox bahadır. Məktəbə 100 metr məsafədə. Paket kubçalı, 4 otaqlı, 10 sotun içində ev. Bax, burada əncil ağacı var, sarayda maşallah əncil özü istəyirsiniz, əvvə. Burada baxın, həyat böyüdür, bostan bitkilərinə çirlər təmiz-təmiz. Yer mərkəzi yer. Bir dənə üzümü var. Üzümü, bir əl damısı var. Orada nə bilim, dəfnə yapmağa alacaq. Bu gülü çiçəyi. Gəl bir baxaq. Burada şaxtalar var. Hər bir ağacdan gülü var. Həyat çox səliqəli, səhmanlıdır ümumiyyətli izləyicilərin. Gəl. Burada bir dənə böyük bir dənə əl yağası var. Bir şey məhsul görmək ki. Həyata söz ola bilməz. Bələ baxın da həyata bax. Hər bir şey qaydasındadır. 10 sot, məktəbin düz yanı, sarayın tam mərkəzindədir. Bax, burada keçək evimizin yan tərəfinə. Burada hörmətli izləyicilər. Bax, burada sarayın o məşhurlarından, şirin narları olur. Bilən-bilə. Onlardan heyvası, xurması. Həm hələ həyətinə baxırsan ki, meşə kimidir. Burada üzümə qədər bax. Maşallah. Üzümə qədər var burada. Yəni, qara üzümdür. Burada üzüm boldur. Qiymət bağa belə bir qiymətə verilir, hörmətli izləyicilərimiz. Keçək indi inşallah evlə tanış olmaq. Hörmətli izləyicilərimiz, keçək evlə tanış olmaq. Evimizin də təmiri super. 4 otaqdır, yəni. Başda kürsüdür, bax, super təmirli. Sarayın tam mərkəzində. 10 sotlu torpağı var, yəni bilirsiniz, torpaq çox bahadır indi sarayda, mərkəzdə. Bu da əvvələ bir zaldır, hörmətli izləyicilər. Zaldan əlavə 3 dənə yataq otaqdır. Gəlin tanış olaq, qapılar bahalı, təmir bahalı. Bir dənə yataq otaqdır. Bir dənə yataq otaqdır. Buradadır. Bir dənəsi buradadır. Bir dənə buradadır, göşəyin. Bir də ki, burada yataq otağında, böyük yataq otağında sanvuzel də var. Bir dənə baxa bilərik. Burada da bir dənə sanvuzel var, göşəyin. Göşəyin bir dənə sanvuzeldir, yəni tam təmirlidir. Keçək hörmətli izləyicilərimiz, növbəti bir otağına tanış olmağa. Burada da bir dənə otaqdır. Baxa bilərik, göşəyin. Tam təmirli, super təmirli, tavan hündürlüyü, tavan 3 metr, aboylar baxalı, keyfiyyətli, rozetkalar, kulçatorlar, gold rozetkalardır. Mətbəx oyunun o bir hissəsində yerləşir. İndi inşallah tanış olacaq. Avangard sudadır, hörmətli izləyicilərin. Bax, burada kirama qranikdir, tam səliqəli. İndi inşallah keçək bu ilə tanış olacaq. Hörmətli izləyicilərimiz, burada sol tərəfdə keçəndə. Burada bir dənə bahalıdır, mətbəxi var, keşi. Baxa bilərik, burada divan zat düzəldir, burada çay içməyə, yeməyə. Tam səliqəli, səhmanlı, hansını yerdə işləyir. Burada da bir dənə toparlı deyirlər, nə deyirlər, onlandır. Burada tam hazır. Maşallah yox, keşi şəraitli evdir. Kombisi də var, hər bir şərait də var. Burada camaşır xanası, kombisi, dəmir töküm, minutka sadəcə burada sanuzellər. Bax, burada bir sanuzeli var. Burada bir dənə sanuzeldir. Burada ayarlı oldu, çeş də bax, çeş. Hər bir şey qaydasındadır, hörmətli izləyicilərim. Qiymət, yəni qeyd edirəm, qəşəyən bir qiymətə satılır. 200 min manata təşrif olunub, 200 min manata deyilir.
İnşallah real alıcılarla razılaşma olacaq. Real alıcılar xahiş edim yığsın.